kanala abunə olmağı və bildirişləri açmağı unutma. Bura dəqiq doldurun. Bosa çox var, yoxsa bosa az qalıb? Bosa çox var. Bosa çox var. Prosta laboratoriyada... Salam mələk. Ay bilə, çatdı ya. Aa, yeter. Max, sən çıx çölə, yoxsa səni vururam mən. Sən məni vurma, mən özüm döyəcəm. Öldü, zirəhləri getdi hamısı. sən nikdi. Çıx, qoy mən vururam, yaxşı. Murat, burada cəddik. Mən əlməni almışam belə. Hə, katana, elə bildim katanan yarısı qırıldı. Nəfəs alma! K-kart, K-kart var məndə məsələ. Harada? Əlimdə. Haradan çıxartdım? Buradadır. Burada. Harada burada? Gördün. Qoy göstərim sənə bir dəqiqə. Onu nətə göstərmə olur. Babaş, sən K-kart görsən burada K-kart. Nə rəhdədir K-kart? Nə bilim, aşağısında K-kart var. Bəli, sizin qatın götürdü. Nə? Yo, yerdə idi. Əminsən? Hayda, bu bizlə getməmişdi axı o mağaraya. Ola bilər ki, bunda oyun görüb ki, bu finala yaxınlaşır, K-kartı buna verib. Ey, get K-kart tap, yoxdur axı oyunda. Həqiqə, biz o yaxdı açanmadıq da, o yaxdın qapısını. Biz onu sonra aça biləcəyik, yoxsa yox? Əhə, çünki burada 10 K-kartı, qızılı K-kart. Bir şeydir, nədə onadır? Əgər bura oyunun axırıdırsa, onda biz yaxdı nə edirik? Hə, daha 2 sonluq var ona görə. Aşağı düşə, əgər xaritada görsən biri aşağı. Nə bilirəm? Bu tərəf yoxsa aşağı, bilmirəm, hara gedirik? Oradan iplən aşağı da deyəsən. Mən yadımda qalmır axı yerlər əzbər. Bəyəkçi iplən xaritada görsən bir heç. Yaxşı. Olu. Şürüyü? Fanarik daşı verin baba açdın. Neçədən açdın da? Var, məndə də kiləm var, dosta. Oyun axırına yaxın ekonomi eləyirsən, hə? Dırmanla uğraşdı. Dırmaşın. Baba, biz buraları dırmaşanmamışdıq. Biz bura gəlməmişdik. Gəlmişdik. İminlə bura biz düşməmişdik. Düşürük, yoxsa yenə qalxırıq? Şuna düşün. Bilmirəm. Hə, düşün. Oy, nə s*** deyirlər də buralar. Susuz qalmışam yazda, bir dənə soda içək, onsuz da... Oy, bre. Dəqiq. Hə, amma içimdən bir səs deyil, biz burada olmuşuq. Buna oxşar yerdə olmuşuq. Xəritədə var bura? Yox. Xəritənin tapandan əvvəl gəlmişik bura biz. Amma xəritə göstərmir, hə. Ay bilə, qonaqlar gəldi. Bilə, mən uzaqdayım. Özdə, nəyi var, bozdular. Ay bilə, o nə səs idi, hə, heç xoşuma gəlmədi o səs. Gözdə, flayr atmırıq, eləmirik. Uy, bülə. Aya, döyüşün bundan. Flayr atmaq nə üçün lazımdır ki? Işıqlansın buralar. Işıqlansın orda. Həm də ki, bəzən bunları yandırmaq olur, deyəsən. Həm də ki, çox epik dava səhnəsi yaratmaq üçün, qanlı belə qırmızı. Çizədə nədən qorxduq? Nə vardıq? Çizədə nə var gələn idi, ondan mə qorxduq? Amma 2 dənə deyəndə gələnə 2 dənə qaldı. Tutlar var. Tutların içi boş. İçində nəsə çıxsa madiyin? Çıxsa sok. Sok. Hanı sok? Hə, sok lazımdır, sokları içirəm çünki mən. Get mağazan denəm, bana bir sok. Bana bir sok. Meyvəli sok. Abi, bana da bir sok. Hepimizə bir sok. Hepimizə sok.
Yenə bacı qardaşlar var. Aha, what the fuck? Gözlə uyandırım da onlar. Sudadlar, incə yandıra. Nə bilim, murtaşıram da. Niyə? Ayda, elə bildim sənsən, bağışda. Çox oxşuyurduz. Ayıq, alınmadı. Mən bunun antisindən niyə keçirəm, başa düşmürəm. Gəl burada, gəl üzək bunlar tərəfə. Ay bilə. Mən qoydum səni bağışda. Yox, mən qoydum səni bağışda. Oy bilə, suyun içində, mən üzəri dövüşəm bilirəm, bu ama dövüşün məndən. Ağzına gəl bura mazafaka. Yen deyirsən ağzında çünki. Təşkilər tez gəlin. Gəlirəm. Çalışıram. Belə birini götürdüm üstümə. Baba səni klas eləyəcəm gözlə. Ölməyəsən. Ölməyəsən babaş. Bunu tanış gəldi ardansa. Aha, save eləməyə yer də var bəylər. Çünki tapdıq uca çatdı. Save eləyirik. Ha, save eləyirik. Mən elədim. Burada biri qaçır, götü açıq qaçır bilə. Onu öldürür, mən istəmirəm burnumun altında götü açıq yazsın kimsə. Ay, qoy getsin. Yo, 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 save eləyirik. Öldürək sonra. Evet. Abilə, eyni şeyə mən düşdüm. Ay, gəl bura. Qoy çıxsın. Bilə, sun of demə öldürəcək. Nə pis elədin, oh. Bu ilə, bu ilə dola. Sən 3 metrdir bu da. Səfqəcəkdir. Bu ilə, bu ilə dola. Baba sən qaçsan o sənin arxanda qaçsın, mən tutamıyorum. Bomba tutun onun üstüne indi. Yo yo atma. Sağ ol babaş, halal ol. Öldürdü. Babaş. Ben öldürəm ha. Ben zayıfsız. Gel de ben niye refriz edeceğim babaş, bir yerde dursan olar, öldürüm onu. Sox da. Ay şey öldü. Benim çöndü. Getdik, gəlin. Qayıtdıq. Bəllə, nə pistan getdi lo. Mənim də bir zirihim getdi. Neyse, gəlin. Bir dənə uğraşdı qalmayıb bizə. Bəllə, bizə dəqiqə. Aha, epik. Kadrın pozdun. Çək məni. Kadr qabaqdadır, gəl elə. Çək məni. Get orda. Çək məni, video üçün preview çək. Qaqa, əlini bir dənə bir yerə tut, avyı. Babaş bir də işıq tut bura. Video üçün preview mən göndərərsən, preview eləyəcəm onu. Millət, baterka gedir, biraz ki. Babaş gəlsən də, gəlsən də dur, gəl yanımda dur. Gəl biraz sağa gəl biraz, səfə sağa gəl, sağa gəl. Sağa. Biraz da, biraz da, biraz da, biraz da. Sizə durun içinizdə. Bir dəqiqə, gülümsün. Hey. Akkaqra skeletdir sizə, bir dəqiqə, bir dəqiqə. Vıpsknoy qoyarsınız, vıpsknoy. Kulunu oxşuyorsa ne uğraşdı? Gözlə göndərim. Gəlin getdik. Kontrol var. Bəli, bəli, oyunun sonuna yaxınlaşırıq. Gəlin səsdə götürün, kartı mən atacağam, əta qapı mən atacağam. Nə şəkil? Yox, qaqa, mən təzəm də qoy mən aç. Hə, yaxşı bura. Nə şəkil, uşağın şəkili. Uşağın deyil. Mən də yoxdum. Ay, yox. Sən də ki, kartı. Yalnız cəhə qapını açıram. Göstərirsiniz də hə? Ha, ha, ha. Keçəlini də görürəm sən. Hə, onda... Pizdüt. Vidur çiğirin yatırıq şey. Başladıq. Hoppa, epik. Bunu oynayan adamlar iki ara beləmişdi. Aa, biz adadayıq köhnə şeylər. Niyə buram masirdir? Yetim, mən niyəsə... Yuxarı çıxmaq istəyən var. Mag, yuxarı çıxmaq istəyəm sən. Bir dəqiqə, bunu skin eləməliyəm. Hansı yuxarı çıxmalıq polibomu? Dedim, bu oyun mənə getdikcə şey eləyir, ha. Ləzzət edir, ha. Sən dər, qəlbimi cəlb etməyə bacardı biraz. Qəlbimi şey, qazandı. Ha, yox, həqiqə şey oyundu. Bizlə post oynadığım çox şey öyrəndin, amma belə çox maraqlı oyundu. Təşkil çox yeri var oyunun. Yox, oyun pis, pis deyil oyun. Əslində öz qiymətində məncə dəyər. Dərman var. Kapraz mal lazım öyle. Bir de sümüklər var. Sümüklər ne inirəm burada? Dedim bura hara düşür? Bak, mən yadıma sal. Burada nəsə var mutant aborigen. Əlbəttə var. Dedim bir dəqiqə. Sizdə qapı açıldı. Da var, bazasından da. Dedim, sizdə qapı açıldı, nə oldu? Heç nə, dondu oyun. Məndə nə oldu sondan? Mən bizim nədir, sən oldu? O sizi şəklinizi çəkdirməyi, oradan başladım yəsə. Oradan gəldim. Ha, host game oldu ona görə. Ha, ola bilər. Burdan aşağı qabağa getməyə yer yoxdur. Var. Yox da. Qaz balondu bu.
Va bu nəsə çox qaba getmə. Burada əslində hər zaman. Yox, drill var amma heç drill götürmürəm. Nətər nətər bir də görüm. Burada çəkim var. Aha. Megan. Baba bu qızdır, Sara bu qızdır. Megan, Megan, Sara deyir. Megan da saçdım. Septim, sonra mənə bütün danışarsan hər şeyi. Yaxşı. Əslində indi danış, indi danışa bilərəm. Başlamamışdan əvvəl izləyicilər də şey olsun. Nəysə Wikipediyadan oxuyaram sonra. Çünki mən rus dilində oxuyacam. Yo, izah eləyim də. Deməli bu oyunun sonuna gəlib çatmışıq bəylər. Durun da qaçma, tələsmə. Qoy bir iki dənə rəy deyim də. Hə, oyunun sonuna gəlib çatırıq deməli. Oyunun ümumi hekayəsindən bir iki şey danışım. Hər adam bilmədiyi. Deməli bu bir dənə adadır. Adaya, adada adam yeyən aborigenlər yaşayır. Kaniballlar yaşayır. Və özləri üçün yaşayır sakitcə, heç kim qarışmırlar, heç kim şey eləmirlər, paz olmurlar. Adam yemirlər amma. Yeyirlər, gözlə kaniballlar olub, gözlə. Və bir gün bura nəsə düşür göydən. Göydən düşən şey nəsə meteorit ya planetə gəmi bilinmir. Və o düşən şeyin arasında xüsusi bir artefakt gəlir, hansısa bir əşya gəlir. Sehirli əşya kobud desək. Alien technology. Ya alien technology. İndi ardıcılığı bilmirəm, ardıcılığı bilmirəm. Adaya missionerlər gəlir. Missionerlər xristian dindarlardır, hansılar ki dinə çevirmək istəyir aborigenləri. Aborigenlər bunların sonra qızıl axtaranlar gəlir. Qızıl axtaranların aborigenlər. Belə hara gedirsiniz? Başqa yerə gedirsiniz də. Aa, burada bir şey var. Gəlin bura. Birinci hansına? Parçalar. Ay da balaca uşaq yeri var bura. Ay bilə. Şey bizim uşaq qalıb burada. Bizim çox creepy görsənir ey bura. Çox creepy görsənir. Ay nə creepy bu dəqiqə uşaq söyləməyə gedirik hə. Nə dedim? Uşaq. Çox bilirsən qısaltı. Nə tari? Bura bizim uşaq qaçıb ki burada gizlənib. Timi də yəni Timi. Nəysə hə Timi. Hə. Deməli nə olur hə? Gözlə gözlə qızıl axtaranlar da gəlir. Qızıl axtaranlar da burgin sonra başqa kamera çəkənlər gəlir, video çəkənlər. Onlar dağlara axtaranlar. Hə, axırda gəlirlər və məlum olur ki, burada artefakt var və bir dənə adamlar gəlir. Burada bir dənə xüsusi laboratoriya tikirlər. O artefaktı kəşf eləmək üçün xüsusiyyətlərini. Onlar gəlir, laboratoriya tikir burada. Başlayırlar uşaq balaca uşaqları oğurlayıb bura gətirməyə ki, o artefaktı onun üstündə yoxlasınlar. Artefakt da insanları şeyə döndərir. Aborigenlərə döndərir. Amazondan pasilka bura baxın. Millət bu deyə pul verib içdiyiniz yer buradır, kofe falan. Deyətəm şey var burada, plata sən var öl, burada, plata var. Mən kofe içirəm. Pul verib şey aldığınız yer var buradır. Oğraşdı, bax bu günə görə biz sizə qədər pul saxlamışdım. Axı sırazı içir məndə. Aa, sodalar götürür də bu tana. Adam qəssab deyir. Yemək yeyə bilərsiniz. Yetim, yemək də yeyə bilərsiniz. Pul mən qoyuram, nə istəyirsiniz alın. Hə, mənim şotuma kef eləyim bu gün ha. Bu mən də qoyum pul. Baba, boş qapda artıq yemək var. Soda. Sizin artıq yeməyinizə qalmışam, pulum var mən. Bolla. Bir dənə. Məndə neçə dollar? Bir dəqiqə, bir dəqiqə. Nə qədər? Hə, gəl müqayisə elə. Nə qədər pulunuz var? 20 dollar var. Varıram mən. 112 dollar. 335 də mən. Oy, bolla. Nə? O dolları harda? Mən çünki pullarda gördümsə yığıram. Hə. Harda qalmışdım? Hə, laboratoriya. Gözlə, danışıram, qoy hekayəni danışım, maraqlı olanlar bilsin. Gəl oturaq danışaq da bir. Hardasə? Gəl oturaq danışaq. An oturmağa yer yoxdur axı. Yox, oturmur, otur. Bu deyir bura. Ay, yetim. Harda? Yox, butulkalar var, butulkaların. Hə, düz deyir, divan var burada. Əşdəm. Deməli, qaqalar. Hə, qaranlıqda mı nə isə? Deməli dediyim kimi harda qalmışdım. İnsanlar kəşf edir burada artefakt var. Gözlə, insanlar kəşf edir ki, burada artefakt var. Və kəşf edəndə, ay bilə nağıl danışıram bir də. Göydən üç alma düşdü. Biri sənin, biri mənim, biri danışır. Bizə gəl, bizə də gəl. İkiniz də mənə baxın. Bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Review üstün. Bələ, özümü Bakıya birinci dəfə gəlmiş turist kimi hiss eləyirəm. Şey. Çoxdardı. Hə, danış. Hə, indi danışıram. Deməli insanlar gəlir, burada laboratoriya tikirlər, başlayırlar artefaktı kəşf eləməyə və artefaktı test eləyirlər balaca uşaqlar üstündə. Onları çevirirlər mutantlara, insanlara. Sistə insanları sonra balaca uşaqların üstündə test eləyir. Uşaqlar ölür təbii ki. Və bir gün nəsə olur, laboratoriyadan bu qollu zatlı qaçır, mutant. Qollu mutant, potap mutant, ayaqlı mutant hamısı burada yaranıb. Yaradıblar burada onları artefaktla və onları yaradıblar.
Və onlar qaçırlar, laboratoriyanı dağıdırlar, beləliklə laboratoriya da dağılır. Sonra bura gəlib düşür bir dənə buranın yiyəsi, bunun yiyəsi öz arvadından boşanır, bir də qız olur. Qızı ölümcül xəstə olur. Qızı ölür. Qızı necəsə sağaldırlar bu. Yəni oğlan qızın atası gəlir, burada qızı necəsə sağaldır. Və sonraki bizim hekayə gəlir. Bizim hekayə nətərdir? Samolyot gəlir, düşür, bir dənə qırmızı dərli aboriyen gəlir bizim uşağı aparır. Uşağı aparır böyük ehtimal bura. Çünki bütün yollar bura göstərir oyunun süjetində. Və indi biz öz oğlumuzu axtarmağa gəlmişik. Yadımıza salın, mən oğlun atasıyam. Babaş oğlun kirvəsidir, Mağ isə oğlun əmisidir. Oğlumun da yəni. Hə, qardaş. Və bəylər, gəlmişik, bu yolu uzun gəlmişik, gedən timini axtaraqın. Sən hekayə qutardı. Sən göydən 3 alma çıxdı, biri sən, bir mənim, bir özümün. Mən də 1-2 video çəkdim, göndərərəm sağ. Zor. Tak, indi hara gedir? Yəni, sən nə tərk görsən, sən baş gördün. Düşüşən yə qıramıram. Gəlin bir dənə ev tikək burda. Olur. Yox, atağa olmur heç arada ev tikmək. Məzələn, sən ola bilməz. Aa, yan, şey, yanıq deyirəm. Yanıq da qoyamıram. Problem dedim sadıq. Yanıq da qoyamırsan. Çünki özün yanıq da qoyam. Yanağam. Baba, başqa yerdə oyunun fizikası yaxşıdır, amma niyəsə burada stol mu qırılmır belə. Niyə? Deməli, burdan qapı açılmalıdır deyəsən. Açılmır qapı, yuxarı çıxmalıyıq. Yoxsa yuxarı çıxırıq. Hə, düz deyəsən, burdan çıxırıq. Haradasa batareyka tapsaz, mənə deyim, mənə batareyka alır. Deməli, şey var, burada bir söhbət var, indən deyim sizə, bir dənə qapı olacaq. Elə biləcəksiniz ki, açılmır. Reska açılacaq, çınlanan burginlər çıxacaq. Babaşca get qabaqda sən. Bizə də gəyətim, beynim çöndü sən öl. Bizə də gəm. Niyə? Settingslərdə girir, qurdalanır. Niyə? Fanarım varsa yandır da babaş, məndə daş azdır. Baxın, məndə faizi 10%. Doldur da. Dolar edə olmaq, onsuz da nəyimiz lazımdır ki, işin qutardı söhbət. Aa, bir şey deyim. Mən... Mağı deyə bilmərəm, amma 100% deyirəm ki, birinci versiyanı seçməyəcəm. Hansı versiya? Hə, hə. Şey, təkrar. Nə seçəndir, hansı? Yox, yox, təkrarı seçməyəcəm. Hə, okey. Gəlin, bırak əlçəyəm. Əslində mən də istəmirəm onu seçmək. Nə təkrarı? Amma bir şey deyim sənə, baş, öz aramızdır. Öz aramızdır. Sən baxdığın şey var, ha. Sən baxdığın şey var, ha, babaş. Sən baxdığın video. Sən baxdığın video köynə versiyadır. Sən demə təzədən sonluq əlavə edə bilər. Birinci sonluğun davamını əlavə edə bilər. Gəl, yetim, siz haradasınız, onu deyim mi? Burad, iki versiyası var, başqası yoxdur. İki ən təzəsinə baxmışam. Gəl, Burad, gəl, sən səni düşürük, bax, həm kəldi. Sən orada qocalığını görürsən, onu göstərirlər. Ha, gəl, gəl. Onda heç bir şey. Deməli, Mark, sən bizə demədən heç nə seçmirsən. Yaxşı? Risk. Nə seçməyi? Seçim olacaqdır, seçimi sən şey eləmsən. Yox, elə deyil, elə deyil. Üçümüz də burada basırıq, narahat olma. Sujeti deyirsən, yetim. Hə, sujetdə yəni bizə deməmiş heç nə seçmə, nəysə. Deməli, bura şey olub, uşaq xəstəxanası. Bax, aborigenlərin balalarını qaçırıb bura gətiriblər, burada üstlərində... Yox, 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 aborigenlərin balalarını qaçırmayıblar, insanları qaçırdıblar, adi insanları. Hə, də o aborigenlər. Yox, yox, aborigenləri yox. Şeyin üstündə, görmüsən, sok qutusunun üstündə uşaq şəkili falan. Yetim, siz səhsə işidirsiniz, bəbəşliklər gəlir. Bəbəşlər üçün aborigenlərin mutantlarıdır. Adi bəbəşlər ol. Onlar da burada saxlıyorlar da, fərqin. Gözü yandırırım, gözü yandırırım. Sən can dəymə, yandırırım. Uy, bilə, bağırsaq var ya bildiyin yerdə. Niyə uşaq otağında kimsə bağırsaq? Say, tuvalet. Bir də salto vuracaq, bax üstünə hop eləyəcək, ba-ba-ba-ba-ba-ba. Gözdə tenis oynayacaq bundan, gözdə. Qoy tulansın üstümə. Hə, tenisi seçsin, raketdanı. Septim, oradan get, belə. Ha, bu qarşıda arası. Gözdə, gözdə, gözdə üstümə tulansın, göz... Üzə qutardı. Yox, burdan getmirək, burdan ora, şeydə, oradan gidəcəyik, prosto birinci bur... Ay be, buralar nədə yola səncə? Mağ atdı. O şimdi aborigenləri, insanlar... Aa, qurt! Oradan gidək, oradan gidək. Nə, qurt nədə? Babaş, qurt. Aa,
qurdu da belə yaradıblar. Hə, qurdu da burada uşaqdan yaradıblar. Qurdun əslində əsl adı John-dur, buna bax. Ay bilə. Burada şey var, prezentasiya show. Baxmaq lazımdır ona, mütləq. Baxacaq, baxarıq. Mən prezentasiyaları xoşlayıram. Hara getsən? Getdi başa, gəl. Gözlə, burdan arxa otağa girmək istəyirəm bu otaq. Nəsə pis səs eşitdim. Qabaqdadır. Ərviz alın bombaları. Bombaları niyə? Bomba yox da bombalı şeydir. Yekədir. Hər şəhəniz nədir? Şəhəni sındırıb gələcəksin. Hə, yox, burdadır ki. Hətta çıxıb. Hala, birini attım mən. Birini də mənli idi. Öldü lo, bu ilk portladı ki, nə gündə sən ölsün? Ay bilə, aş qalıb yəzi, yəqin. Yazdığım gəldi lo, nə kez öldü? Sən öl, bir dəfəyə. Yəni biz yenə şey bu yəqin ki. Buna bax bu da yaşıldı, çürüyüb vəbşə. Yazdı. Uşaqlar opt aparırdı yoxsa nə tər? Kim kimlə opt aparırdı? Onu başa düşmədim. Ay kişi, laboratoriyaya burada tikiləndə başladılar insanlar... uşaqları oğurlamağa, adi uşaqları. Və onların üstündə başladılar opt keçirməyə. Bir dəqiqə, aboriginlər oğradılar. Yo, yo, adamlar burdakı şirkət buranı tikən. Aborigenlər burada günahkar yox deyil. Aborigenlərin məkanına gəlib poq-poqa qatdılar. Aborigenlər də Sənur bu nədir? Nəysə. Yəni vəsa xalqın uşağını götürüb şey edirdilər. Hə, op keçirirdilər üstündə. Biz də samolyotla keçəndə samolyot düşür bura. Property of Megan. Dayan qulaq as, burada kimsə leş olmalıdır. Property of Megan. Megan atasının leşi olmalıdır buralarda. Gəlirsiniz mi? Ayo, Megan atasının leşi. Hə. O ilə bu şeydə idi axı, əvvəlcə idi yoxsa? Yox. Megan tərəfindən çəkildi. Megan Cross. Gəl indi biz çəkəcəyik səni, qanla bilə çəkəcəyik səni Megan. Oy, bilə şəkil, gözlə. Oyun biraz kripov olmağa çalışır və alınır biraz. Amma oyun tək oynayanda çox kripovdur. Abi, de prezentasiya, gəlin. Aha, prezentasiya, fanarı keçir. Söz söndür, hə. Baxa. Mənə burad bir əşkə. Bu statistikası, aha. Başlayır, hazırsınız? Aha. Oturmaq olur belə. Yox, təəssüf ki. Medicine. Jarius Project. Aha. Aha, subject 37. 37.55. Niyə? Subject 80. Nə, multiple hands might be simply anomaly, phase distortion, highly aggressive. Aggressive də qollu. Aha, progress through discover. 37.55. 3 il yaşadılar maksimum. Maraqlı, maraqlı. Aa, valideynlər də pul yatırırmış bura. Hə, da ki, kim xəstə uşaqdırsa göndəriblər bura ki, şeydir, sağalsın. Oy, bülə, onda teçə uğurlamırmışlar buna. Matthew Cross. Matthew Cross, Meganın atası. Matthew McConaughey. Yetim, 37 budur. Sən 37-dən bu sanmış. Hə. Mən deyəm. Su içsin, su içsin. Su uzanmışsın yəni. Yox. Amma isə Step Master achievement gəldi mənə. 50 min addım atmışam. Mən o şeydə gəlmişdi oyun ortasında. Abi, ne qalanın şeyi, güllənin şeyi. Güllə deyil, artefaktın şeyidir bu şəkli. Dedə, nə achievement gəldi deyirsən səhvdən? Abi, yox, bu abi pedometr. Məndə niyə gəlmədi bəs? Sən çünki pedometr götürməmsən. Ya, neyse. Aa, adi bir şeydir da. Bu nədir? Amma burada elə bir deyəsəm bir dənə qal olmalıydı. O şey deyir hansı ki. Aborjinlər falan vurur. Nə bilim, bilmirəm. Oyunun fizikasını görürüm. Qəşək də pistə fizika oyunda. Gəlin, çıxaq, gəlin. Çox qəşəkdir, ha. Azam gözə qoy şokoladdan buraq. Ətim var əslində, qoy ət yiyim. Dalarda aborjin olmalıdır, hanımlar. Gələcəklər. Piş, elə gələcəklər. Piş. Hələ bura gəl, burada... Burada da maraqlı nəsə olmalıdır. İndi az qalb kim indir? Aborigen döyür nədirsə, bilməm, no zombidir nəsə. Millət bura gəlin. O, printer. Ana bura. Printerin üstündə kağız. Nəsəcə girdim sənə. Ay, bir ayaqda... Çox maraqlı. Deyə taqa, mən bura birinci zəfədə özüm gəldim. Yedən, printerin üstündə şəkildim. Oy, aborigen, ay, aborigen! Ana. Elə belə görmüsən amıq. 80 gündə adada qalmışıq.
Abi özün kim sağsın orada? Printer, eşitsiz printerin üstünde şəkil var idi, götürürüz. Ha, printer onu dedim de mən. Ha, bu Ana 80 gündə ac qalıb. Sən can bunu öldürək getsin. Canı yoxdur onsuz da quru qaxı et. Ay bir sən kofi stəkanı qoyublar bilər. Oxuyamıram. Ha. Öldürək ki, qödürsün. Gəlin. Bir öldürsə özün öldür. Ay gədə. Ha. Ha. Bir de bu abur gedirdim. Elə bilirdiniz ki, gəlmir. Əslində qapını açıb öz gəlir sonra. Amıq, mən özüm gəldim onun yanına. Buna var burada kim sözünü asıb? Ağlısını oynayıb. Həkim. Ha, ta, ən ağıllısını oynayıb. Gedə görə kimdir o? Bir ruhuna Fatiha oxuyaq. Yerdə kağız var. Amıq, qapını bağlayıb, özünü asıb. Mən buna bax. Gördünüz? Ayda. Gəl bir dənə buna bax sən canı. Özünü bağlayıb çərdə sonra asıb. Tema odur ki, güzgüdən görürmüş bütün dəhşəti. Amıq, dalga yoxsan sən. Ya da mən yuxulayam prosto. Sikirsin hər şey. Uşağı bax, burada yaradırlar. Sən öl, buna bax. Vse, da bütün oyunun sirrlərini çözmüş demək olar. Oh yeah, oh yeah. Oh yeah, davam eləyək, gəlin. Dərmanlar var, dərmanlar var. Amıq, dərmanlar onsuz da lazım deyil mən sizə bir dəqiqə. Ma lazımdır. Ha? Ət sürüdü cimdə. Dəqiqə, buralarda hara gedirik? Qabaqda deyildi. Girəmədim axı qabağa. Amma mən də girəmədim. Bəlkə bu tərəfdən. Hara atsa oca birbaşa Emrinin otağına gedirik. Aptana burda, burda. Emre deyirəm, Temin otağına gedirik. İçərdən gir, içərdən gir. Gəl bura. Ay sağ ol. Ha, mən fanarım nə qədəm qalıb? Az qalıb 6%. Bilə, məndə də var. Aa, bir də Timinin otağı. Timi, gözlə Timi, bilə, mənim oğlum bilə. Mənim oğluma mən deməmiş girməyin. Kirvəsiyəm mən onun. Mən də atasıyam bilə. İndi gör daha çox kimdə. Ay, gəl, bilə. Gəl, şeylə, götür bax, burdan götürürsən. Əlin əsəcək. Magda gəl, Mag gəl. Gəldim. Bu nədir o? Bu birinci elin texnoloji. İndi aç görüm içində nə var. Septim çıx oradan. Oğlum, Timi, amıq. Nə yapıblar sənə? Timi. Amma orta əsr işgəncə alətinə oxşayır. Hə, amma. Ay, Timi, Timinin başını yarıblar. Fırt. Nə qardılar sənə? Oy da başını çıxartdı dəmir üstündən. Ay bilə, Timi, Timi, Timi. Ay bilə, nə qarıblar sənə Timi? Ay, apar, ətaq elə bil. Gəvə götürdüm. Saçdır, hə, girmə. Timi, Timi, qurban olum Timi. Mən mamuğa nə deyəcəm? Timi, anan öldürəcək məni, Timi. Mən bizə şey... Timi, siqaret alıb gələcəkdik, Timi. Deyə, mən bir şey başa düşmədim. Bu oyunda axı başda aborigin bunu qaçırmışdı. Ay bilə, oyuncağını da verdi ora. Tema odur ki, aborigin bura qaçırdı. Ay bilə, mən bu oyuncağı boş-boşdan mı aborigin deyə, aborigin bu insanların nə əlaqəsi var bəs? Burad, bax. Ay bilə, hər şey biləsən, prosto gözlərlə. Timi, ay bilə, bax mən loxam, bax mən niyə onu taxıram ona? Dalbəb ölüb tap, so, meydini götür, çıx ged adadan. Yox da, işdə burasındadır, bu aparat ölüləri dirildə bilir. Ay, tik momenti görürsünüz. Timi, gözlə bilə. Timi, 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 gözlə, gözlə. El eləyəcək, ananın heç xəbəri olmayacaq. Kiçik macəramızdan ananın xəbəri olmayacaq. Gözlə, Timi. Sağaldacam səni. Dənizə də salacam, çıxmazsan qanın gedəcək. Hə, sən öl. New sample required bilə. New sample, davay. Şey, sən nə edin, əmi? Əmi, gir. Əmi, gir onun içinə. Gir içinə, əmi. Niyə? Sən qurban verir Timi üçün. Dədəsi deyirsən, dədəsi çox istəyirsən. Düz deyir, hə, dədəsi sən deyirsən. Girmir, girmir, girmir. Girmir, gözə kəsib ki, doyaq bildirərik. Yox da, mən olmuyor. Ay, bilə, zirəyim getdi yarısı, gözlə, to do listə nə verdi? Find a new sacrifice. İndi deməli, maqsa deyim, aborigenlər yerli halədir, yerli hali. Burası yaşayırlar özləri üçün. Sonra adamlar gəlir, başlayırlar burada laboratoriya tikməyə. Hello, onu bildim, axı oyunun başında Timi aborigen qaçırdı. Ay, sağ ol. İndi tema bilsəm nədir? O aborigen deyildi. O qırmızı dərili, qırmızı kraskaya boyanmış adamdı. Meqanın dədəsi olub birbaşa. Və Meqanın birbaşa dədəsi daha isə. Süjet ni pavarot. İndi gör nə deyirəm. Söhbət ondan gedir ki, bura bir dənə uşaq qoymalıyıq biz. Bura başqa bir uşaq qoymalıyıq ki, qurban qoymalıyıq ki. Mən də deyəm, mən də deyəm, qoy gerib içəri.
Gir da sən. Bəyəm qoy gəlir. Hə, indi sual, uşaqlardan tapaq Meqan öldürməli. Gəlin gedə, gəlin bayaqda bu Meqan yazdı. Görə bu Meqan hardadır o. Deyən gözlə. Əsə o gətirək bura. A, buna baxın, sevişərkən ölüblər burada. Bura nədir? Nə? Bura gəl. 2 second. Deyə, 2 second artifact. Bura gəl. Bula var, sevişərkən ölüblər. Deyəsən bunu oxudunuz siz? Nə var arxan? Ha. 2 second artifact yuxarı. Tak, gedə yuxarı. Amma bu niyə? A, yox, bu niyə lütdür? Nə isə. Bu qədər yemək götürmüş özümüzdən, heç lazım deyil. Tak, millət. Məsləhət gör, ay bilə. Sən niyə mask alsan, hə? Ha, çikirəz qapı. Sallam. Doğra bilə bunları. Onsa canları yox. Qapını açmıraq ha, çağır. Yazığım gəldi bu abıqinə. Hüseyin, mən niyə vurursan? Timi. Anan ölsün, Timi. Bu özə aborjen deyil, bunlar mutantdır deyəsən. Aton sağ qurban, ay Timi. Ya, dizinə döy hələ. Ay Timi. Qoy kofi içim Timi gözdə. Ay, gözdə biraz oturum, dincimi çıxım. Dincimi çıxım, elə söz var. Dincimi alım deyirlər ədilində, mən səhv dedim sözü. Mən də yiyim biraz, sinir keçirə, bezdim bantı yeməkdən. Nəsə var burada? Ay, yemək var burada. Elə kişi şokolad da alam ki, lazım olacaq birə. Getdik. Big spender. Tak, millət, məsləhət görəm, zirihləri taxaq. Yoxsa var elə? Yox, burdadır. Yox, pəkənlə qalxacaq elə. Zirihlər taxaq millət. Pləkən görəndə taxarıq, hələ qorxu. Mən taxdım icə. Hələ pləkən də yox, pləkəndən sonra bir şey də var hələ, gedəcək yox taxı. So, mən full creep armor yığmışam özümə. Mark, bir dənə mən çək. Ma bax, yedəm, samura yox ki sən, ma bax. Millət pləkən tapıldı, gəlin. Yaxşıdır. Bir də Meqan dədəsinin şəklini çəkib, dədi. Hanı, o dədin leşi də oralarda olmalıdır. Yatağım burada. Yatmağın əmən as var amıq. Evet, dədi buradadır. Aha. Hanı dədi? Aa, dədisi qırmızıdır bax, görsən. Görsən qırmızı aborigin. Et sala. Yəni, gözdəyim, Meqanın dədəsi də oralarda bir yerdə olmalıdır. Faizlər yoxdur deyə şey eləmir belə. Də, sujet ne favorit elədi. Daq, gözdə, gözlüyün, qabağa qatmayın. Qabağa qatmayın, qabağa qatmayın. Bıra, tam Meqanın yanına girməmiş başlamır. Tak, tak, mag gözdə. Ay, olmur da deyirəm, ancaq gələk şey olsun. Uy, dobuna bax, ayaqlan buradaydıq, biz. Ən mal adamlar, bir dəfə başımızı qaldırıb, baxmamışıq ki, yuxarıda ki, nə var, nə yox. Başa düşmədim. Gözə xəritədə görüm, bura nədir, hara düşür. Ay, bilə, xəritədə, ay, düşü bə. Bura sənə deyim, tam olaraq haradır. Dağ var, qışda, qarda. Ha. O qarda dağın içidir. Meqan oradadır. Bax, onu götürəcəyik, indi gedəcəyik, uşağımızı sağaldacaq. Meqan. Meqanın nə günahı var, asas. Gözə, sefdəm, getmə ora. Az söyüşsün, da, nə olar ki, mən nədir? Gözə. Əsas da bu momentlərdə. Gözə, qoy skrin eləyim bir də. Ay, Katisena qoşuldu, skrin eləyəcəydim göyə. Meqanın nə günahı var? Ayda, Katisena indi səndə görünəcək. Bax, indi mən görmürəm Katisenanı. Bələ, bağışda sənə. Brot. Qoy, save eləmədik biz. Buydu. Ay, Allah. Gözə. Oy, bilə nə pisçonu baxdı. Qorxma, daylar səni incitməyəcək. Amma bu nəsə tanış senariyo oxşadı. 3 sənə yekə dayday balada qız. Bunu arada da baxmışam. Gə, arxada dayanaq. Amma sən kimsən? Ah, sən. Sənin... Video çəkirəm, göndərərəm sana. Babaş, gəl bura bu tərəfə. Yox, deyil, demə qaç sinə başladı məni öldürəcək. Oy, bələ. Çox pis oldu, nəysə, bombanı əl al. Oxla, oxu nisan al. Bombanı nisan al, bombanı. Ola bax sən canı, bələ. Amma bu bir dənə qoysa öldü zahı, yəni onu deyirəm sizə, zirəksiz sizə. Hala. Uşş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 
Final boss. Çox belə. Öldü ki. Nə? Ölmədi. Ay bilə zirehlərimin yarısı getdi. Mənim də.
Partladın onu, partladın onu, partladın onu. Amık ne partladın he? Bak öldü öldü öldü. Yok ölmedi. Olabilmez. Ölmedi. Ay bile ay bile kim partladı bombanın ayağımın altında? Yandırma Black onu. Tank. Millet uzaktan okla, uzaktan okla. Zirehlerimin yarısını yiyip çünkü. Ay bile ay bile ay bile zirehli. Zirey. Sen ay bile. İçine tüm her şeyimi kaçladım ben. Sen ölmen de. Bomba bomba millet bomba lazımdı. Yandır yandır hele. Cidden ay bile. Mesleğin benzapılayla yakınlaşın buna. İt balasına bak he. Ay bile ay bile. Ay canımın yarısı gitti. Ama sen getti ne sen öl bile. Öldüm ben. Dinamit öldüm. Atın dinamit atın. Kurtardı her şeyim ben. Onu biraz getireyim bu yüzden ki mavi dirildi. Sen öl. Ay bile ay bile ay bile ay bile. Bile bilmirəm nə qarım ya sən öl. Şey at da bombalar var da yanan bomba, dinamit falan nəyin varsa mən oxuyuram. Getim oyunun qalanında mən Tavco kanalda baxacağım. Mən eşitdim ayə tarif. Ay gözə dirildəcək səni. Öldürə bilsəz onu. Aksatı sevdim. Şeydi, katısına video çəkdim, göndərərəm sənə. Çox zor. Amma başdan çəkmədim, sonra ağlıma gəldi. O düz çöndüyüm amma. Yox, yox, əsas olsun. Eşitmirsən, deyirəm bomban yoxdur a. Atıram da amıq, gömsən dinamit deyirəm bunu. Tak, mag, qalxırsan sırada can içirsən, şey eləyirsən. Dondu oyun. Üstümə atıldı bilə. Biletim oyun dondu, çıxmalıyam. Donmadı, çıxacaq. Tayım deyilsən, mega. Yandır onu, yandır, yandır. Şo, öldü. Uf, şükür Allah. Cazibəmə dayanamadın hə? Sən öl. Ay, babişlər hər dəcədə. Ay, bülə. Babişləri bu doğur. Götürdüm, uğraşdı bunu. Megan doğurmuş. Babişləri Megan doğur hə. Az yaşlı uşaq babişləri doğur. Yandıracam bunu. Ay, bülə, epic boss battle idi ha. Yəni, bütün baxın bilə, baxın saxladığım, baxın bilə. Bütün saxladığım qorxulu zirehlər hamısı sərf olunur. Gülü qoç, skir eləyir bir də, papajalısı. Rast deyirsən, sən verim. Ver, qada, ver. Gedək yandıraq skeletini götürək. Bir dəqiqə ölmə də axı oyundur, ölmədi. Timi də poxa qalsın. Gözləyin ə millət, gözləyin. Epic boss battle idi, ləzzət elədi sənə. Ay da yatmağa yer var imiş ya burada. Oxlamağım ləzzət elədi, yox uğraşdı. Nə vurdum hamısı yandırdı. Sən oxla yandır. Aa, yan bu oyunun sirri deməli yandırmaqdır onu. Baba, şara qaçdın, gözlə bilər. Mənim oğlumu diriltməyə gedirəm. Gəl, sizi gözləyirəm, sizi gözləyirəm, gəl. Amma diriləsə mənim oğlumdur, elə maraqla qaçsan kirvəsi bilər. Brat, indi başa düş də sən. Maqanı, gəl. Gözlə, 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 gözlə. Gözlə, F9, hə, başladım. Dayan, Megan üstündən kart düşməli idi, kart götürdün. İşıq düşün. Ya burada soram olacaq yuxarıda. Etim üstünüzə qusublar, xəbəriniz var. Hazırsınız? Amma mən stealth armor geyinmişəm full. Davay qoy. Gözlə ver mən qoyum. Yerə qoya bilirsən, günü qoy at meqanı. Yerə anca bura qoyma olur. Hadi bu fikirdə birinci kastım məndə seftim də sonra məndə indi də bundadır kast. Əyib yox, kastım boş şeydi. Kənardan baxmaq lazımdı. Nə oldu? Olmadı. Leave sample required. Bu da nəsə düşdü? Gözlə baxım. Ay, sağ ol. Bu gəmini açmaq üçündür. Hə, düz deyirsən, sarı kart. Bir dəqiqə, indi biz o uşağı dirilənməyəcəyik. Yox, deyir canlı adam lazım. Canlı adam tapmaq. İndi bırak, gəl görək neynəmək olur. Gəl gedək görək nə qara bilərik. Gəl buna buranı yandıraq. Amma gəl, kartı götürmüş, davam eləyik sona qədər. Bəlkə sağlam kimsə qalıbdır. Görək, bəlkə Emilinin bir bacısından, qardaşından. Millət qorx getməyin də mən, nə olar ki mən... Qoşun, Megan Fox bizə atdı da. Megan Cross, brat, Fox yox. Mən Fox ya. Başa işmədim. Aa, katbaç götürmədim. Yo, burda, burda, burda. Gəlin.
Kimdirsə yara yara gedib e buraları. Amma çıxış deyə bura deyəsən. A çıxış da ora deyəsən. Başqa variant tanımıram axı bu dəqiqə mən görmürəm axı. Çıxışdır. Yox deyəsən, amma atağa bilmirəm. Bilmirəm. Qapısa problem deyil, qapı olmalı deyəsən. Qapı deyil, çünki daş divardır. Nədirsə burada olmamışıq da davam edək. Amma o tərəfdə yox idi, keçdi heç arada başqa. Nəysə, gəl dırmıq götürürüz. Abilə, projektoru yerə saldım. Abilə, batareyka kimdə var daş, artıq bir dənəsi ma verin. Məndə. Ver də ma. Bir dəqiqə. Daş. Ay, sağ ol, öpürəm. Axırıncı idi elə. Çünki burada bir dənə də mağaraya, amma düz deyirsən, hə, o mağaraya giriş liftdən idi, hə, heç bir şey. Düşün, düşün, gəldim. Bu arada boss battle'da mega nəfər küsümü oplandı. Sən öl. Sən şey eləyəndə ye, mağı sağaldanda. Üstümə bir oplandı. Deyirəm az, mən sənin taytuşun deyiləm. Mən vaxtında evlənsəydim. Mən sadəcə timinin kirvəsiyəm. Falan. Amma burada rebreezer proxları var. Rebreezer taxırı. Sən bir dənə sir bilirdin babaş. Biz Meganı öldürəndən sonra Megan artıq yerin üzündə də spawn ola bilir. Hə, şeydə oynayamağa davam eləsək. Hə, hə. Düşdüm bura. Sənə babat keçdi, çox ləzzət elədi mənə. Amma axırı da öyrək. Boss battle-ı keçmişik, brat, başa düşsən, boss battle, oyunun ən güclü bossu idi. Nə deyək, bu çətin deyil, yetim, o boss əslində elə də çətin deyil, indi sən təsəvvür edin, mən single player-də, mən single player-də, hard-da oynamı, onu keçməliyəm. Ya, bir şey deyim, öz aramızdın, ha, kim oynayıbsa bu oyunu, hamı deyir ki, bu boss battle-ı ən asan boss battle-dır bütün oyunlar içində. Hə, oyunlara nisbətən, hə, mən oyunun içində deyirəm, məhz bu oyunun içində. Məhz bu oyunun içində əlbəttə, final boss-dur. Bir də tapa bildiyirsən çıxışı. Hap, tana, daş qoymaq lazım. Al, qaçdı, mənə gözlük boğacam burada, nəfəsim daz qaldı, haradasınız? Uy, blö, bir də siz nə oxşuyur? Ayo, siz yəqin, baxmışsınız robotu filminə. Multifilmə tək. Robot multifilminə. Amma... Vali? Robot multifilminə baxmışam, imən. Yox, adı imin elədir, robotu. Baxmış ola, baxmış olasın. Ay, bilə, köynəyən filmdir, o multikidir. Bir sən, şey, bir şey pisdir ki, ruslar yaxşı tərcümə eləmirlər deyən, nədir? İngilis. Ay, onu deyib, ruslar çox pis tərcümə eləyir. Şey, oyun, filmin adında. Ruslar o tərcümə eləyəndə çalışırlar, şey eləsinlər. Adaptationlərimə çalışırlar. Adaptation eləsinlər, hə. Onlara da. Bilə, nə olur, bala? Aşağıda nəsə var, yoxsa mailə gəldi, yoxsa kölgə gördüm mən. Gözdə. Gözdə acıymışam, hemen. Tak, mən siz eşinə götürməyin. Yuxu görmüsən, kölcə görmüsən, gəl. Mən siz eşinə götürməyin. Yuxu görmüsən. Gözün qoy, yemək yiyim. Xanarım çox zəifdir, yoxdaş. Aaa, güləs, zarf. Batir qazı qısarıbmış. Sudan 43% qaldı məndə. Ən böyük putiş istəyəmiz budur. Nə budur? Maceramız. Putiş istəyədir. Sət edəm, daha bu günə qutaracaq bunu. Əmə səhv elədi əslində, gələk bir gündə eləyərdik. Aya. Nəyə səhv edirdik? Mən bildim olsun Meganın tez olacaq idi. Biz bura nəyə küçdüyə babişə? Valla bilmirəm burad, nə varsa. Bir şey yoxdur. Çıx yuxarı. Çıxmışam yuxarı, prosto görmürəm hara getdi. Bələ, bələ, bələ. Hə, putana buradaymış. Bir şey yoxdur ki burada. Sən də buradayım. Niyə bir şey yoxdur buralarda? Bəlkə bunu qırmalıyıq, a. Yox, çatdıq da buradadır. Bura, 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 gəlin bura. Gəlin bura, şıx görəm. Ay, sağ ol, deyəsən şirkətin içindən girdik, yoxsa? Qaydırıq, ay, şirkətin içindən, gəlin. İç maşit. Aha, ha. Gəldiyimiz yer döyüm bura? Yox, görmüsən başqa yerdə. Uy, bura. Çıxarın, mən çıxarın, hörmətsiz deyirəm, çıxarın, rezervator.
Adam görürəm başı. Baş görürəm. Bu atası deyil. Yox. Atası meydini görmədi. Atası meydi buralarda olmalı idi. Buralardadır bəlkə. Uy bax. Aha. Yenə kimsənin adəti. Divara kim sıçıb? Nə? Uy bilə. Nə qədəmdilər ha bunlar? Bələdə. Gözə soqalım. Leşlərin ortasında soqalım. Təmiz deyil bura. Dedim, eləmək olur ki, sizin oyuncularınızı alı görsənməsin. Niyə bura? İtərsən axı. Skrində görsənməsin deyə ona görə. Yox. Biz də gizlənəydi, ay bura, ışıq tut. Mən otaqları gəzirəm, bəllə, siz üstə qorxu gəlsiniz. Aya, bax, bax, bu var, bu. Buna bax, buna diqqətlə bax, oyunun axırında bunu göstərəcək. Bu nədir ki? Bu yadımdan çıxmış. Bu da desən Elgin Technology-nin bir yoludur. Ula. Bunları kresib. Baş üstündə oturmaq istəmsən, face sitting eləmək istəyirsən babaş. Yo, bura çağır. Bax, burada face sitting üçün imkanlar var, yaxşı şərait var. Marka sən face sitting elə. Amma xaç da var da, bura o da səni götürə batacaq. Face sitting var. Ay. Ke getdi. Orda var nəsə maraqlı. Ya. Mən burada qaldım. Ha, yox, açıldı. Çox tez panikaya düşürəm. Prezentasiya var. Ya, bir dənə orada. Su var zato, kofe var. Kofe için, nə bilə. Su için, Murat, su da kofe, yaxşı. Kofe, kofe, kofe. Su doldu, deyim, məndə heç energetiklər içim. Aa, gross gəldi. Su içdim, deyir, gross. Yedim, mənim onun üçün mənim kimidir. Su içməsinə mənə acından ölür də. Qır görüm bunun içində nə var. Nərə qırım, xeyr, yolumu kəssən. Player-lər var, ha. Deməli, qaranlıqdır qabaq. Yox. Abi, nə ağırdı mə? Balacanı götür də, balaca bir şey var, materi. Bir nə, çəmadanımı qıranmırsan? Mən də qıranmıram. Ax, otum. Ay, bilə, düşdüm aşağı. Abi, mən aşağı düşdüm, qalxamıram ki. Hə, da aşağı düşməlisən. Hə? Hı. Lift. Bir qayb, babaşıma bax. Sən gözlərin qırmızıdır. Lift. Hə. Nə çəkmisən baba? Hə, sağ, hə, sağ. Hə, qıf qırmızıdır. Bəs sən ki seftin? Mə bax, mə bax, mə bax. Mə bax seftə. Gözdə qızıl kartla qoy çıxırıq yuxarı. Sənin gözlərin qarışdı, normal gözlər. Baxam babaşın gözlərinə. Babaş gözlərinə baxım sən. Amma çinlisən sən. Yaponsan sən. O söyərdim. Hə, o mayva. A, bu nədir? Niyə nə olur ki? Qaqa. Sən nətər divardan keçdin? Mənə maraqlıdır, what the fuck? Siz də keçin. Ha, köçdük, sən öl. Dağ. Bələ, mənzərəyə bax, keçə bilmədiyimiz dağa. Kakoy krasavica. Kakoy olsun. Bax, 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 evim bax oradadır, bax, mənim evim oradadır. Ay, bələ. Görürəm, oğraşt evimi görürəm. Sən öl. Ağlayacaq. Ay bilə, zor. Deməm bilə, zarafatsız gəldik ən vacib məqamına qərar aldım. Bilə, Mark, gəl bu poxa bax bir dənə. Göyə baxın göyə. Dəqiqə, ev hardadır, hangi ev deyirsiniz ev? Bax, artifak budur, artifak budur. Mark, bir dənə buna bax. Babaş, bir dənə sağa get biraz, şöyle şey. Hə, nəyə baxım? Göyə bax. Göydə, göydə, göydə. Bax, o artifakdır. O Kay. Şeydir, Alien Technology-dir. Gəlib ilişib dağa. Alien Technology dediyin yad planetli texnologiyasıdır. Bir adı yəni, ondandır, gəlib şeyə. İşlədirəm buranı, heç nəyə basmayın. Basma, basma. Yetim, az qal sənə çıxırdım bunu. Yox, basma, basma, bax bura. İndi gəl sənə bu yolu deyək də qısa konkret. İki dənə variant var. Hə. Basma işinə. Ya bu kompüterdə bassa da bilər, problem deyil. Gələk üçümüz də basaq, həll olun. Razılıq. Hə, bunu basanda nə olur? Bax, bunu basırsan, rada bu sistem aktiv olur göydəki. Hə, və, o aktivasiya olur. Amma deyirəm, o xatırın yerdə bura dağla partır. Və şeydir, ən yaxındakı, sistemə görə ən yaxındakı bir təyyarəni sıradan çıxarıb endirəcək bu şeyə, adaya. Hə. Biz də gedib oradan bir uşaq tapacağıq təyyarə. Ay, bilə. Gətirəcəyik timini qurtaracağıq. İndi sual, bu nəyə oxşuyur? Tutduğum paradoksu. Bələ. Yəni ki, ikinci variantda ki, sistemi bağlayacağıq. Meqanın timi öləcək. Ay sal, tim öləcək, oyun bağlanır. Hər iki halda oyun qurtarır. Bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Amma biz bunu bağlasaq,
Heç də Timi ölür, vəssalam. Timi ölür, amma bundan sonra heç bir başqa uşaq ölmür də. Aha, bir növ elədir. Qulaq as. Yəni, hə, temanı tutdun. Meqanın atası bildim. Bizim samolyotu salır, gəlir bizim Timi oğurlayır ki. Bildim, bildim. Biz də onun üçün salırıq, başqasını salırıq, bildim. Ay, sağ ol. İndi sual verin bəylər, 3 nəfərik qərar verək. Timini sağaldırıq. Timini sağaldırıq yoxsa öldürürük hamını? Tərəf seçin, mən bu tərəfdəyəm. Nə tərəfdə? Partlatmaq? Bu tərəfdə, hə. Samolyot partlatmaq? Hə. Mak, sən hansı tərəfdəsən? Bilmirəm. Seçim elə, Mak şokdadır, biliyorum, Mak şokda. Əmi zat dinləməz, anası yolar sənə, tabi gəl bu isə. Yəni, anasına görə bir samolyot partlatmağa hazırsan da. Burad, yəni, düşün də indi. Amma oxların əlinin altına düşür. Sevdəm, sən axırda eləyəsin də sözünü. Mən axırda eləyəcəm, hə, mən əslində, gözlə görüm, burada ev dikmək olur bilə. Yox. Almır, almır. Üçün vurdu məni. Ay bilə, bir dənə sonluq deyir ki, seçməlisin, vəssalam. Ay, amıq, gəl evinə bax buranı, gəl evinizə bax. Ay bilə, bütün ada. Kraterə bax, gör hardan ara gəlmişik. Bilə. Kövrəldim, amıq. Sən öl, bu boyda əziyyət çəkib, bu boyda 80, 80 gün, yəni 80 gündür sağ qaldıq, et əsasən 80 gün. Yaxşı qutarmışıq, aramızı 80 gün. Yəni də, amıq tez də qutara bilərdik, prost biz biraz artist elərdik, getdik onu qurduq. Hə, nəsə, tərəfi seçirsiniz, nə oldu? Qəqəl. Mak, sən az tərəf... Mən qərara gəldim. Ha? Mən qərara gəldim, mən qərara gəldim. Aha. Və mənim seçimim. Bu deyil, budur. Do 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 do. Tərəfsiz. Tərəfsiz. Ay gözdə də mən elə seçməmişəm tərəf. Bilə. Əslində bilmirəm nə seçim. Bax bu dəqiqə. Sən kimə düşürsən?